Süni intellektdən istifadənin tənzimlənməsi prioritet olmalıdır. Səhiyyə naziri Teymur Musayev Azərbaycan Respublikasının paytaxtında dünya düzəninin yenidən düşünülməsi, çağırışların fürsətə çevrilməsi mövzusuna həsr olunmuş 12-ci Qlobal Bakı forumunda iştirak edib. Nazir 12-ci Qlobal Bakı forumu çərçivəsində irqçiliklə mübarizə üzrə Avropa Şəhərlər Koalisiyasının prezidenti Benedetto Zaccheroli'nin moderatorluğu ilə böhran dövründə qlobal səhiyyə, hazırlıq və bərabərlikdə yeni üfüqlər adlı panel sessiyasında çıxış edib. Səhiyyə naziri qeyd edib ki, qlobal səhiyyə son illər pandemiya, iqlim dəyişikliyi kimi amillərin təsiri ilə həm irəliləyişlər, həm də geriləmələr yaşayıb. Teymur Musayev çıxışında qeyd edib ki, səhiyyə sektorunun inkişafı texnoloji tərəqqi, məlumatların təhlili və fərdləşdirilmiş tibbə keçidin formalaşması ilə müəyyən ediləcək. Nazir vurğulayıb ki, gələcək səhiyyə siyasətində kiber təhlükələr və həssas tibbi məlumatlardan sui-istifadənin qarşısını almaq üçün onların təhlükəsizliyi, pasiyent hüquqları və süni intellektdən istifadənin tənzimlənməsi prioritet təşkil etməlidir. Sessiyanın sonunda mövzu ətrafında müzakirələr aparılıb, aidiyyəti suallar cavablandırılıb.